Noyabrın 29-da Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qazaq əlahiddə sərhəd diviziyasının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu Kənan Nuriyev odlı silahdan atəş açaraq özünə xəsarət yetirib. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə, hərbi qulluqcuya ilkin tibbi yardım göstərildikdən dərhal sonra Qazaq rayon mərkəzi xəstəxanasına çatdırılıb. Oradan isə Gəncə mərkəzi klinikasına köçürülüb. Müalicəsinə ixtisaslaşmış və peşəkar həkimlər cəlb olunub. Vəziyyəti ağır olaraq qiymətləndirilir. Faqla bağlı prokurorluq orqanları onun əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.